Sağlamlığına qeydinə qalan hər kəsi salamlayıram. Səhiyyə televiziyasının efirində tibb xəbərlərinin vaxtıdır. Xatırladım ki, xəbərlərimizə Baku City Hospitalın ürək damar cərrahı Arzu Vahidoğlu'nun sponsorluğu ilə baxırsınız. Ayaqlarınızda ağrı, şişkinlik, varikoz varsa, o zaman həkimin qəbuluna yazılmaq üçün 050 742 22 33 nömrəsinə zəng vura bilərsiniz. Biz isə keçid edək xəbərlərə. Bir çox xəstəliklərin müalicəsi artıq donuzun orqanları ilə baş verir və təkcə müalicəsi yox, eyni zamanda qaraciyərin dəyişdirilməsi, ürəyin dəyişdirilməsi və s. bu kimi əməliyyatlar donuzların orqanları sayəsində baş verir. İndi də Yaponiyalı alimlər iddia edir ki, şəkər xəstələrinin tamamilə sağalması üçün donuzun hüceyrələrindən istifadə olunacaq. Yaponiya Milli Beynəlxalq Tibb Mərkəzinin mütəxəssislərinin rəhbərliyi etdiyi bir qrup alim gələn il ölkədə mədəaltı vəzinin hormon istehsal edən endokrin hüceyrələrinin donuzdan insana köçürülməsi əməliyyatı keçirməyi planlaşdırır. Bu barədə Yaponiya kütləvi informasiya vasitələri məlumat yayıb. Məlumata görə qan şəkərinin aşağı salınmasına da cavabdeh olan hüceyrələr birinci tip şəkərli diabet xəstələrinə köçürüləcək. Alimlər hesab edir ki, bu xəstənin insulin inyeksiyalarından asılılığını əhəmiyyətli dərəcədə azaldacaq. Əgər qoxu hissiniz itibsə, deməli Parkinson olma ehtimalınız var. Həkimlər bu qənaətə necə gəliblər? Gəlin birlikdə izləyək. Qoxu itkisi və qəbizli bu xəstəliyin əlaməti ola bilər. Türkiyəli nevroloq doktor Güvən Arslan Parkinson xəstəliyinin təfərrüatlı müayinə ilə erkən diaqnoz edilə biləcəyini ifadə edərək bildirib ki, qoxu itkisi və qəbizli xəstəliyin ilkin təsbitləri arasındadır. Əllərin titrəməsi də həmçinin Parkinsonun ilkin simptomlarından biridir. Nevroloq doktor Güvən Arslan Parkinson xəstəliyinin beyin hüceyrələrinin bir-biri ilə əlaqə saxlamasını təmin edən dopamin adlı maddəni istehsal edən beyin hüceyrələrinin pozulması nəticəsinə meydana gəldiyini ifadə edib. Doktor Arslan xəstəliyin aşkar təzahürlərini də sadalayıb. Hərəkətlərdə yavaşlıq, ifadələrdə kütülük və əl titrəməsi bu simptomlara aiddir. Xüsusilə xəstələrin klinikaya əl titrəməsi ilə gəldiyini qeyd edən doktor eyni zamanda onu da bildirib ki, xəstəliyin göstəriciləri arasında nitq əsnasında mimikaların tədricən azalması, monoton nitq, danışma sürətinin artması və ya kəskin azalması, əl yazısının ani kiçilməsi və pisləşməsi olduğunu da açıqlayıb. Əgər sadaladığım simptomlardan hər hansı biri sizdə varsa, o zaman nevroloq müayinəsindən keçməyə tələsin. Rayonlarda halsızlaşmış ata, inəyə verilən dərmanı səndimə veybin içərisinə vururlar. Bu barədə çox maraqlı bir xəbərimiz var. Hətta bu veybi istifadə edən insanlarda bir müddətdən sonra ümumiyyətlə bir çox həyati orqanlar öz fəaliyyətini itirir. Xəbərləri diqqətlə izləyin və əsla veyb çəkməyin. Veyblərdən istifadə edən insanlar ksilazin adlı təhlükəli bir maddəni tənəffüs yolu ilə orqanizmə daxil olma riski ilə özləşir. İngiltərə mütəxəssisləri bəzi məhsullarda zombi dərmanı adlanan ksilazinin var olduğunu iddia edirlər. Ksilazin baytarlar tərəfindən inək və at kimi iri heyvanları sakitləşdirmək üçün istifadə olunur. Böyük Britaniyada araşdırma nəticəsində məlum olub ki, veyblərin tərkibində çox miqdarda ksilazin var. Qeyd edək ki, bu maddə narkotik vasitələrdə də geniş istifadə olunur və insanın organizmini getdikcə sıradan çıxarır. Mütəxəssislər veyb və narkotik istifadəçilərinə mütəmadi olaraq ciddi maarifləndirici xəbərdarlıq etməyin vacibliyini vurğulayıblar. Bir müddət sonra insanlarda baş gicəllənmə, baş ağrı getdikcə kifayət qədər artacaq. Bu barədə Böyük Britaniya alimlərinin araşdırması var. Baxaq görək, baş gicəllənməsi niyə kütləvi xəstəliyə çevrilə bilər? 2050-ci ildə 800 milyon insan baş gicəllənməsindən əziyyət çəkəcəyi tibbdə ən çox rast gəlinən şikayətlər arasında olan baş gicəllənmə ümumi əhalinin 20-30%-ini əhatə edir. Mütəxəssislər 2050-ci ildə 60 yaşdan yuxarı əhalinin sayı 2 milyard olacaq və 800 milyon insan baş gicəllənməsindən şikayət edəcək proqnozunu verir. Baş gicəllənmənin insanın həyat keyfiyyətinin %80% azaltdığını söyləyən türkiyəli professor Özgirgin uzun iş saatları, stres və yuxusuzluğun baş gicəllənməyə
gecikməyə səbəb olan amillər arasındadır, deyib. Həkim həmçinin baş gicəllənmələrin işçilərin məhsuldarlığını azaltdığını söyləyib, hətta onların işdən çıxarılmasına səbəb olan hallar da var. Digər tərəfdən, baş gicəllənməyə səbəb olan xəstəliklərin sıralanmasında ciddi dəyişikliklər baş verir. Təxminən 30 il əvvəl daxili qulaqla bağlı xəstəliklər həmişə ön planda idisə, bugün inanılmaz dərəcədə baş gicəllənməsi ilə psixoloji əsaslı xəstəliklər ön plana çıxmağa başlayıb, deyə həkim bildirib. Maşın tüstüsü, çirklənmiş hava, körlanmış ekologiya sigaretin yanında toya getməlidir. Bu barədə xüsusi xəbərin qonağı olan Azərbaycan Tibb Universitetinin Ağciyər Xəstəlikləri Kafedrasının müdiri Rafiq Bayramov danışıb. Doktor israrla deyir ki, sigaret nə stresi azaldır, üstəlik də insanın həyatını, onun sağlamlığını məhv edən ən birinci faktorlardandır. Baxaq görək, Ağciyər Kafedrasının müdiri sigaretlə necə mübarizə aparır? Sigaret ağciyərə çirkli havadan daha çox zərərlidir. Hava çirklənməsi ağciyərlərdə pnevmokonioz yarada bilir. Bu sözləri STV xəbərin xüsusi buraxılışının qonağı olan Azərbaycan Tibb Universiteti Ağciyər Xəstəlikləri Kafedrasının müdiri Rafiq Bayramov deyib. Nanometrə qədər olan, kiçik ölçülü olan hissəciklər olan hissədə mühitdə yaşaması bu hissəciklərin ağciyərlərin daha dərinliklərinə, yəni kiçik tənəffüs yollarına, bronxi yollara qədər getməsinə və onların zədələnməsi nəticəsində geri dönməz dəyişikliklərin yaranmasına səbəb olur. Həmçinin dosent siqaretin ağciyərdə yaratdığı fəsadlardan da bəhs edib. Hava nə qədər təmiz olan şəraitdə yaşayan insanlar olsa da, onlar əgər tütün çəkmədən istifadə edirlərsə, həm aktiv tütün çəkmə şəklində özlərinin, həm də tütün çəkmə nəticəsində ifraz elədikləri tüstünün tərkibindəki zərərli qarışıqların onun ətrafında olan insanların udması, yəni passiv tütün çəkmə nəticəsində ətrafdakıların sağlam tənəffüs hüququnun pozulmasına və bir sıra xəstəliklərin, o cümlədən də ağciyər xərçənginin, ağciyərlərin xroniki obstruktiv xəstəliyi dediyimiz son dövrlərdə də çox rast gəlinən və ən əsas səbəbinin, hətta birinci, ilkin olaraq başlıca səbəbinin tütün çəkmə və siqaret olduğunu və ölüm göstəriciləri içərisində, xəstəliklərdən ölüm göstəriciləri içərisində üçüncü, dördüncü yerdə duran və dünyada bizdə də çox sürətlə artan ağciyərlərin xroniki obstruktiv xəstəliyinin, o cümlədən faktiki olaraq müalicəsi olmayan, sadəcə yeni kəşf olunan dərman preparatları vasitəsilə də insanların müəyyən qədər ömrünü uzatmağa nail ola bildiyimiz idiopatik ağciyər fibrozu deyilən patologiyanın, yəni interstisial ağciyər xəstəlikləri, o cümlədən onların içərisində daha aktual olan bu idiopatik ağciyər fibrozunun yaranmasının əsas səbəblərindən biri tütün çəkmədir. Siqaret çəkməyi stresi aradan qaldırmaq üçün çəkənlər çox yanılırlar. Çünki məhz siqaret stresi artıran faktorlardandır, deyə Rafiq Bayramov bildirib. Artıq Gürcüstan vətəndaşları xərçəng xəstəliyinin erkən diaqnostikasını da tamamilə ödənişsiz eləyə biləcəklər. Bu barədə Gürcüstanın Səhiyyə Naziri açıqlama verib birlikdə izləyək. 2024-cü ildən etibarən xərçəngin erkən diaqnostikası proqramı Universal Səhiyyənin dövlət proqramına əlavə olunacaq. Bunu Gürcüstanın Səhiyyə Naziri bildirib. Zurab Azaraşvilinin fikrincə, erkən diaqnostika maliyyə nöqtəyi nəzərindən qat-qat effektivdir və bunu dünyanın müxtəlif ölkələrinin təcrübəsi də təsdiqləyir. Burada erkən diaqnoz zamanı xərclər təxminən 40% azalır. Ümumbəşəri sağlamlığın mühafizəsi üzrə dövlət proqramı məhz vətəndaşlarımız üçün ödənişləri azaltmaq məqsədi ilə başlayıb. Əgər 2013-cü ilə qədər ödənişlər 75% qədər idisə, bugün tibbi müdaxilələr zamanı bu göstəricə 10% endirilib. Dərmanlarla bağlı qiymət bir az yüksək olsa da, bu il azalmalar nəzərə çarpır, deyə nazir bildirib. Gürcüstanın Səhiyyə Naziri Zurab Azaraşvili bildirib ki, 2024-cü ildən etibarən xərçəngin erkən diaqnostikası proqramı Universal Səhiyyənin dövlət proqramına əlavə olunacaq. Bu
Bugün olan səhiyyə xəbərlərimiz bu qədər. Dünyada və ölkədə baş verən ən vacib tibb xəbərlərini bizdən izləyin. Əgər hər hansı bir xəbərlə bağlı düşüncəniz formalaşırsa, mütləq şərhlərdə yazmağı unutmayın, çünki sizin geri dönüşlər bizim üçün vacibdir. Bugünkü xəbərlərimizi isə Baku City Hospitalın ürək damar cərrahı Arzu Vahidoğlunun sponsorluğu ilə izlədiniz. Həkimin qəbuluna yazılmaq üçün 050 742 22 33 nömrəsinə zəng vura bilərsiniz. Özünüzü və doğmalarınızı qoruyun. Sağ olun, salamat qalın.